komandamızın baş məşqçisi və futbolçumuz sabahki oyunla bağlı nələri deyəcək, nələri düşündürür, eyni zamanda da jurnalistlərin suallarını cavablandıracaq. İzləyək, daha sonra məşq prosesindən görüntülər izləyəcəyik. Sabahları oyunun çətinliyindən, gərginliyindən danışmaq fikirləşirəm ki, artıqdır və bu turnirdə Avropada qalmaq üçün, Konferans Liqasına düşüb orada qalmaq üçün, yolumuzu davam etdirmək üçün fikirləşirəm ki, axırıncı şansımızdır. Əlimizdən gələni eləyib, burada qalmaq üçün, yəni hər şey istifadə eləyib, özünü qoyub meydançıya bacarığımızı gizlədmərəm ki, yaxşı nəticə haqqında fikirləşirik. İnşallah yenə də deyirəm, həddindən artıq çox çətin rəqibdir. Hansına ki, hörmətlə yanaşırıq futboluna, oynadığı futbola və düşünürəm ki, bu vaxta kimi oynadığımız, yəni istər Çempionlar Liqası olsun, ardınca Avroliqa olsun, düşünürəm ki, bunların içində əgər müqayisə eləsək, Maccabi Xayfası daha təhlükəli, daha çətin rəqibdə o birsilərə nisbətdə. Yəni, komandasında olan, biz neçədən oyunlarına baxmışıq, komandasında olan təhlükəli oyunçular həddindən artıq çoxdur və bunlara qarşı mübarizə aparmaq da oradan da biz üçün çətin olacaq. Amma yenə də deyirəm, biz buna əsası odur ki, hazırıq və inşallah ki, sabahları əlimizdən gələni eləməyə çalışacaq. Öncəlik bir herkese salam. Yarınki maçın ne kadar zor olduğunu biliyoruz. Ama biz de çok iyi hazırlandık. Yarın sahada kazanmak için elimizden gelen her şeyi yapacağız. Rakibinin adının kim olduğunu önemli değil. Yarın biz sahaya kazanmak için çıkacağız. İnşallah da İsrail'e avantajlı bir skorla döneriz. Mekçe'ye suallarınız var size verebilirsiniz. Çünkü yok usta Mekçe'yi yola salar. İslamlarına devam edelim. Bir sual varsa. Yok. Bu mövzum Mehçeli'ye çıkışı necə deyilir? Öncelikle sorunuz için teşekkür ederim. Ben her gün kendimi geliştirmeye çalışıyorum. Çünkü bir hedefim var ve o hedefimde ilerlemek istiyorum. Bunun için de hocamız bana bu sene daha fazla şans veriyor. Ben de bu şansı elimden geldiğince iyi değerlendirip hem kendimi geliştirmek hem de takıma faydalı olmak istiyorum. Başka soru var? Yoktur, sağ ol. Sağ olun. Daha önce bir iki sorular çıkabiliriz. Sual varsa gel. Sağ ol. Son durma sıkılarda sizlerde narahat edilen məqamlar var heyətdə. Yəni son qəbələ oyundan sonra bəzi uşaqlar səhətində problemlər yaşadılar. Proqramımızdan, planımızdan çıxmalı olduq. Bu nədir? Məsəl üçün oynamayan uşaqlar, futbolçular var idi ki, Mizakoli qırmızı vərəqəyə görə axırıncı qəbələ oyunu buraxmalı olmalı idi, buraxırdı. Yəni bəzi oyunçular var idi ki, məşq eləməli idilər. Onlara istirahət verdi, yəni həkimlərin nəzarəti altında müalicələrini davam etdirdilər. Bu da bizim planlara zidd oldu. Amma yavaş-yavaş yenə də deyirəm, sabahki oyuna nə qədər hazır olacaqlar həmən oyunçular, bu Mezakoli'dir, bu Sabir'dir, yəni səhətlərində problem olan oyunçular. İnşallah sabah meydanda olacaqlar, çox güman ki olacaqlar, amma nə qədər fiziki durumları, yəni bu xəstəlikdən sonra bütün iş əmsalını görməyə bunlara onu imkan verəcək ya yox, bunu oyunda görərik. Amma digər oyunçularda belə problem yoxdur, yəni cəzalımız yoxdur, o birsilər də hamısı qayıdıb. O problemlər yaşadı, oyun, yəni keçən oyundan sonra bunlar da yavaş-yavaş gəlib yerinə oturur. Yox, Hugo oynamağa düşünürəm ki, hazır deyil o COVID-dən, yəni koronadan təzə-təzə çıxıb və məşqlərə qoşulub. Komandanın birlikdə məşq eləyir, amma yenə deyirəm, bizim ümumiyyətlə, özümüz görürsün necə sıx qrafikdə oynayırıq, hər 3 gündən bir, hər 2 gün, 4 gündən bir. Yəni, Hugo'nun nə artıq ona məşqlər, nə də ki komandadan əlavə, yəni komandamızın özü də məşqlərimizə fikir versə, yəni bu günləri heç bir məşqimiz fiziki kondisiyanı gəlib artırmaq mı deyim, bilmirəm, o kondisiyanı yerinə qaytarmaq deyim, o yöndə ümumiyyətlə işlərimiz yoxdur ki, deyim ki, Hugo tezliklə gəlib formasını tapacaq, bərpa eləyəcək. Hugo
şeyden koronadan sonra yenə dedirəm məşqlərə qoşulub, amma açığı deyim tam hazır deyil, ümumiyyətlə bəlkə hazır deyil. Sabahları ola bilər bizlə olsun meydançada, yəni otursun əvəzi o spisikdə olsun, amma çox güman ki oynamayacaq. Başqa sual var? Bəncə. Yoxdursa bitirəcəm. Sağ olun.